Neftçi 2-də vəziyyət belə olacaq. Qapıda 93 Rıza Cəfərov uğurlar diləyirik Rəşad müəllimə də. Qarabağ 2-nin heyəti oyun başladı. Uğurlar diləyirik bir daha komandamıza. Neftçi Ağqara, Qarabağ Yusifli. Qarabağ 2-nin hücumu Fərid Yusifli araya girir. Top yenidən qonaqlarda. Qapıya zərb olacaq yəqin ki. Və Rıza Cəfərov. Fit səsləndi. İsmail İbrahimli topu qapının üstündən vurdu. İsmail Zülfüqarlı pası. Başla zərbə Amir Ramazanov. Fərid Yusifli topu uzaqlaşdırır. İsmail Zülfüqarlı çox sürətlidir. Mükəmməl oynayır İsmail Zülfüqarlı. Hardan ara qaçdı. Topla bərabər ötürmə qapı qarşısına. Düşüncə də mükəmməl idi. Ağadadaş Salyanskinin qaçış istiqamətinə topu yönətdi. Hər şeyi etmişdi burada İsmail. Fikir verin, reydə baxın. Sürətə fikir verin. Topla hərəkətlərə baxın. Ayağının çöl hissəsi ilə də ağadadaşı zərbə mövqeyinə çıxardı amma. İsmail İbrahimli. Bu da vərəqədir. Bu da vərəqədir. Musa Musazadə. Qırmızı vərəqə. Qırmızı vərəqə, bəli. İkinci rəsmi xəbərdarlıq idi bu. Qarabağ 2-nin 47 nömrəli futbolçusuna bir də baxırıq. Ağdam təmsilçisi meydanda azlıqda qalır. Ağadadaş Salyanski yaxşı oynadı burada. Elşad Tağıyev. Vüsal Əskərov sol cinahla oynuyor. İsmail Zülfüqarlı çatdı topa. Zülfüqarlı yerli ötürmə. Vüsal və gol! 49-cu dəqiqə komandamız hesabı açır. İkinci yarıya qolla başladıq. İsmail Zülfüqarlı çox yaxşı oynadı burada. Vüsal Əskərov bir toxunuşla topu qapıdan keçirir. Yaxşı. İsmail Zülfüqarlı'nın ötürməsi. Şirxan Həsənzadə. Qapıya zərbə. Amin Ramazanov komandasını qoldan xilas edir amma penalti. Görək topu hara vuracaq. Fit səsləndi. İsmail Zülfü qarlı və gol. 2-0. Qapçını çaşdırdı. Zülfü qarlı və əskər salamı. Alda da bildi Ramazanovu. Amin yerindən belə. Nurlan Şabanov yaxınlaşdı cərimə meydançasına. Hətta topla bərabər daxildə oldu. Ötürmə toxuna bilmir. Elşad Tağıyev, Aşqin Abazərov, ona qarşı kobudluq Şirxan Həsənzadədən. Sarı vərəqəsi var deyəsən Şirxanın. Əgər rəsmi xəbərdarlıq varsa, bu ikinci qırmızı vərəqədir. Qırmızı vərəqə çıxıb cibdən, bəli. Yanına çağırır Nicat İsmayıllı. Az öncə penaltiyə səbəb olan və buna görə sarı vərəqə alan Şirxan Həsənzadə bu dəfə komandasını 9 nəfərlə qoyur. Bu arada komandamızın hücumunu izləyək. Tamamlayacağım fikrimi. Elşad Tağıyev qapçı. Meydanı tərk edir və az sonra Oruc Məmmədov oyunda olacaq. Həbibin ötürməsi. Bu da 3-cü top. Elşad Tağıyev amma offside səbəbilə qol hesabı alınmayacaq. 77-ci dəqiqə. Ötürmə. Başla zərbə və 3-0. Topun trayektoriyası bizi çaşdırdı. Hüseyin Babayevdi bu. Bunu görəcəyik. Baxın. Amma qoldu bu. Bu qoldu. 3-0 olur hesab. Təbrik edirik onu, komandasını, Neftçi ailəsini. Beləliklə. 1-ci divizyon 21-ci turun Neftçi 2 Qarabağ 2 maçı komandamızın 3-0 hesablı qalibiyyəti ilə yekunlaşdı.